Bərdədə məskunlaşan Laçınlılar tarixi günü, doğma Laçının azadlığa, öz sahiblərinə qovuşduğu günü yaşayır. Məcburi köçkün adı üzərlərindən götürülən Laçınlılar artıq azad yurdun sakinləri kimi tarixi qələbəni böyük coşku və sevinclə qeyd edir. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomanda! Bugünkü sevincimiz üçün şəhidlərimizin qarşısında baş əyirəm. Şəhid analar bizi bağışlasın, şəhidlərimizin əzizləri. Bu 28 illik həsrəti sevincidir. Yəni biz bunu 28 ildir, yəni bu gün də belə inanmaq olmur ki, biz qələbə çalmışıq. Allah ordumuza dəyməsin, Cənab Ali Başkomandanımıza dəyməsin ki, bizə bu zəfəri yaşadan əsgərlərimiz var olsun. Var olsun millətimiz. Laçın rayonu Azərbaycanın alınması Azərbaycan xəritəsinin bütövləşməsidir. Yəni sərhəd müdəvlə sərhəddən başlayar, sərhəddə bütövləşdi şükür bu günə. Mən bütün Laçınlara göz aydınlıq verirəm. Bütün Azərbaycan xalqına göz aydınlıq verirəm. 28 il 6 ay 14 gündən sonra Laçınımız düşmən tərəfindən işğal oldu. Və iş növbədə mən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralı əsgərlərimizə, qazilərimizə Allahdan tez şəfa diləyirəm. Yaşasın Ali Başkomandanımız. Eşq olsun Azərbaycan xalqına, Laçın bizimdir, Qarabağ Azərbaycandır. Uşaqdan böyüyə hər bir Laçınlının 28 illik arzusu reallaşdı. Artıq onlar üçün Laçına gedib yaşamaq xəyal yox, gerçəkdir. Doğma yurdun azadlığa qovuşmasının sevincini gənclər at belində dövrə vuraraq, yürüşə çıxaraq yaşadı. Qələbənin şərəfinə təşkil edilən avtomobil yürüşü də möhtəşəm anlarla yadda qaldı.